Evde qal, sağlam qal. Bəs evdə vaxtımızı necə dəyərli keçirə bilərik? Dünyanın başına taclı bəla olan koronavirus bütün dünyanı təşviş içində saxlamaqda davam edir. Ölkəmizdə də bu virusun qarşısının alınması məqsədilə bir çox tədbirlər görülür. Görülən tədbirlərdən ən mühümü isə insanların evdə qalmaqla virusun yayılmasının qarşısını almaqdır. Yaşı 65 və yuxarı olan şəxslərdən zərurət olmadıqda evdən çıxmamaları tələb olunur. Belə vəziyyətdə isə həkimlərin günün böyük hissəsini hərəkətdə olmalarını tələb etdikləri insanları düşünmək belə çətindir. Çünki onlar sağlamlıqları üçün daim hərəkətdə olmalıdırlar. Bunun üçün də karantin müddətində evdə qalmağa məcbur olan insanlar üçün həkim Səidə Kərimova öz məsləhətlərini verib. Eyni zamanda evdə qalıb tam hərəkətsiz və pasiv qalmaq olmaz. Hərəkətsiz olanda bədən əzələri və oynaqlar zəifləyir və zədələnməyə daha meyilli olur. Eyni zamanda bədən əzələlərini tonusda saxlamaq üçün sadə və effektiv hərəkətlər var və siz onları təm rahatlığından ev şəraitində eləyə bilərsiniz. İlk olaraq onurğa üçün tələb olunan hərəkətlərdən başlanılmalıdır. Əllərinizi gicgah nahiyəsinə yerləşdirib və əks istiqamətə dartın. 15 saniyə saxlayın. Bu hərəkəti 3 dəfə təkrar edin. Eləcə də əks istiqamətdə. İkinci hərəkət. Çiyinlərinizi dairəvi şəkildə arxaya doğru hərəkət elətdirin. 15 dəfə təkrarlayın. Üçüncü hərəkət. Əllərinizi birləşdirərək yuxarı qaldırın və 15 saniyə saxlayın. Bu hərəkəti də 3 dəfə təkrarlayın. Hər iki ayağınızı bükün və sinə tərəfə aparın. 15 saniyə saxlayın. 3 dəfə təkrarlayın. Həkim bu hərəkətləri gündəlik olaraq etməyi məsləhət görür. Ümumiyyətlə evin içində gəzməkdə ayaq əzələlərinin passivləşməsinin qarşısını alır. Lalə Ülvi qızı Space.